Musa peyğəmbərə Allah dedi: "Ya Musa, mənim bəndələrimin bir qıssına bəla gəlib ged, onlara rəhmlə." Yazdıqdılar. İkinci qism kimdir? Dedi: "İkinci qism o qism insanlardır ki, nemət olara üz tutub. Ged, onlara rəhmlə." Musa peyğəmbər çaşbaş qaldı. Bizim dinləndisək, ola şey. bu bəla gələnlərə bildik. Və o ki, başına bəla gəlib, onu bildik. Gedim rəhmləyim ona. Deyin, narahat olma, Allah sənə kömək eləyər. Bu nemət verdikləri və niyə rəhm eləyim ki? Cavab: qillət-üşkürəhim. Onlar az şükr edir. Onlara da böyük bəla gəlib. Onlara rəhm elə. Onlar az şükr edirlər. Heç o birlərinə gələn bəla, bəlkə də bulara gələn bəla onlardan böyükdür. Yazıqlar o halına tut. Yazıqdır, halından tut. Ona görə insan neməti görməlidir ki, şükrləsin. Görməməzdən gəlməyik. Bəzi oğlar həqiqətən neymətlərlə dolmuşuq, qərq olmuşuq, görmürük o dolu hissəni. Yalnız boş hissələri görürük.